Dəyərli qardaşlar, dəyərli Azərbaycan oğulları və əziz fənərlilər, əziz, yəni burada fan klub adı çəkməyəcəm, yəni həm Forza Fənər olsun, nə bilim digər fan klublar olsun, fərqi yoxdur. Bu gün hamının birləşmə vaxtıdır. Bu gün biz gəlmişik Teymur qardaşımızın yanına. Teymur 4 il bundan qabaq çox ağır bir qəza keçirdi və o qəza nəticəsində böyük bir belə deyək də xəsarət alıb və hal-hazırda da 4 ildir müalicələr alır, amma təbii ki, müalicələr biraz belə deyək, maddiyyat baxımından çox belə deyək, böyük məbləğlər tələb eləyir. Ona görə biz buradan elə Forza Fənər fan klubu olaraq həm birinci öz fan klubumuza, daha sonra digər bütün futbol həvəskarlarına, bura fənərlilər olsun və yaxud da digər fan klublar olsun, Teymur qardaşımızı dəstəyə çağırırıq. Bütün belə deyək, məlumatları biz bu videonun altında qeyd eləyəcəyik. İnşallah düşünürəm ki, əlimizdən gəldiyi qədər ona dəstək olacağıq və sizləri də bu dəstəyə gözləyirik. Çox sağ olun.